tilavət səcdəsi edəndə dəstəmazlı olmaq şərtdirmi? Yəni tilavət səcdəsi edirsənsə şərtdirmi ki, dəstəmazlı halda olasan? Bu barədə iki məşhur rəy var. Birinci görüş odur ki, dəstəmazlı olmaq şərtdir və bu xüsusən 4 məzhəb alimlərində daha yəni məşhurdur. Hənəfilərdə, Maliklərdə, Şafilərdə və Həmbəllərdə. Yəni bunlar deyiblər ki, şərtdir ki, tilavət səcdəsi edirsənsə dəstəmazlı olasan. Yəni dəstəmazlı olmaq şərtdir. Lakin ikinci görüş odur ki, tilavət səcdəsi edəndə dəstəmazlı olmaq şərt deyil. Və Allahu ələm, yəni bu görüş daha etibarlıdır. Şeyxülislam İbn Teymiyyə rahimehullah bu görüşü daha güclü sayır və haqqa yaxın olan məhz bu görüşdür. İxlasla.com saytı tərəfindən təqdim olundu.